Dünyanın ən böyük və ən güclü kosmik teleskopu James Webb Jupiterin görünməmiş mənzəllərini üzə çıxarıb. Qədiətəz BBC-yə istinadən xəbər verir ki, James Webb kosmik teleskobu iyul ayında Günəş sisteminin ən böyük planetinin şəkillərini çəkib. Görünütlərdə astronomların inanılmaz kimi təsvir etdikləri avroralar, nəhəng fırtınalar və Jupiteri əhatə edən halqaları təfərrüatı ilə əks olunub. Xüsusiyyətləri fərqləndirmək üçün infraqırmızı fotoşəkillər süni şəkildə rəngləndirilib. Bunun səbəbi infraqırmızı işığın İnsan gözü ilə görünməməsidir. Kaliforniya Universitetinin astronomu IMKD Patter hadisəni belə şərh edib. Biz Yupiteri heç vaxt belə görməmişdik. Bu hal olduqca inanılmazdır.